Salam dəyərli izləyicilərimiz. Bu gün sizə iki otaqlı bir ev çəkib təqdim edirəm. Evimiz həm nağd satılır, həm də ki kreditlə. Daxil olaq evimizin içinə. Fasad rəngi vurulacaq bu başdan deyim. Yəni hündür quru ərazidə deyil, kürsülü evdir. Bax burada balaca bir necə deyirlər başıma çıxartılan yerdir. Evimizin mətbəxi. Bax burada hamamla ayaq yolsudur. Qazı, su, işığı hamısı var. Evimizin birinci otağıdır. Tam təmir, kombi sistemləri çəkilib hazır. Bu da ki ikinci otaqdır. Nağdı qiyməti 35 min manatdır. Kreditlə isə ilkin 25 min ilkin ödəniş 36 ayda ayda 700 manat olmaq şərti ilə. Kim alsa Allah xeyir versin.